Ey senden ayrılanda dağlar cabanıdım. İndi huzuruna koca gelmişim. Yalamışam torpağını taşın. Dizin dizin kuca kuca gelmişim. Babək Müftəliyev doğma olasınımızda. İzlası rayonundayım. Gəlmişik. Dayının yanına. Adın nədir mi? Adın nədir? Etibar. Etibar əmin yanına. Etibar əmin yanında, İzlası rayonunda sokardan benzin bura. İnşallah. Allah təala hər zaman bizləri bağlı diyarlarda görsün. Həmişə vətəndə, həmi. Laçınlısınız da yəqin ki. Allah şəhidlərimizə can sağlığı. Ali başkomandanımız uğuruna bura. Sen gözlerinizle, bak yarısı öz vatanından gelmişsin, hoş geldiniz, hoş geldiniz. Ama polla bak vur, başına dönün, polla bak vur. Gelin buradan manzaraya bak. Ne müddetti ayrılmış an vatandan. Ne müddetti ayrılmış an vatandan. Ana yurdun adı kalıp yadımda. Al sürüler tütək səsi göy çəmən o günlərdən budur qalıb yadımda.
Qulu rayonunun Qoşəhmədli kəndində daha bir məscid. Bu məsciddə heyvan saxlayıblar. Bu məscidi də bax bu şəkildə təhqir ediblər. Erməni vandalları gördüyünüz kimi eyni vandallıq bu tarixi abidədə də müşahidə olunur.